Salam, hər vaxtınız xeyir, dəyərli kanal izləyiciləri. Bugünkü videomuzda DİM-in 5-ci sinif test vəsaitində olan test tipli sualların izahını verəcəm. Bu izahda 10 suallıq ə, izahdır və yarısında mətn suallarıdır, digərlərində test tipli suallardır. Videoya keçməmişdən əvvəl həftə ərzində paylaşılan videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Keçək videomuza. Mətnə oxuyun və 1-5-ci tapşırıqları cavablandırın. Başlayaq mətni oxumağa. Heyvanlar da öz balalarını çox sevir. Onların arasında atlar bu barədə daha çox seçilirlər. Atın balası öldükdə gözlərindən yaş axır. Heç kəsi yaxına buraxmırlar. Bütün günü yemək yemirlər, bəzən bu dərdə dözməyə bölürlər. Quşlar da öz balalarını çox sevirlər. Balalar qanad açıp uçana qədər onların qayğısında qalırlar. Müəllimlərimiz də bizə heyvanları sevməyi öyrədirlər. Keçə indi suallarım. 1. Mətində nədən söhbət gedir? Heyvanların öz balalarını sevməsindən. Bəli, bundan söhbət gedir. Balasını itirmiş atın gözündən yaş axmasından. Bəli, bu da var. Bala dərdənə dözməyən atın ölməsindən. Bu da var. Quşların da balalarının qayıqsa qalmasından. Bəli, bundan da söhbət gedir. Heyvanların özlərinə yuva qurmasından. Mətində yuva qurmaqla bağlı heç bir məqam qeyd olunmayıb. Ona görə doğru cavab E variantı. 2. Mətnin məzmununa uyğun atalar sözünü istəyir bizdən. Ana baladan ötürü canını oda atar. Bəli. Doğru fikir elə A variantıdır. Digərlərinə baxsaq, şam başından yanar, ağac də dibindən su içər, güc birlikdədir, qorxan gödə çöp düşər. Heç bir əlaqəsi yoxdur bu atalar sözünün. Doğru cavab ona görə A bəndidir. 3. Hansı cümlədə ahenq qanuna tabe olmayan söz vardır? Bizə verilən bəndlərə fikir verməliyik. 1 3 6 7 8-ci cümlələrə fikir verməliyik. 1-ci cümlədə heyvanlar da öz balalarını çox sevir. Elə 1-ci cümlədə heyvanlar ahəng qanununa tabe deyil. 3-cü cümləni verib sonra: Atın balası öldükdə gözlərindən yaş axır. Burada bütün sözlər ahəng qanununa tabedir. Heç kəsi yaxına buraxmırlar. Bütün günü yemək yemirler. Bəzən bu dərdi dözməyib ölürlər. Digər cümlələrin hər birində ahenc qanuna tabedir bütün sözlər. Ona görə doğru cavab olacaq. Elə birinci cümlədə ahenc qanuna tabe olmayan söz var. Heyvan sözünü nəzərdə tutur. 4. Hansı cümlədə mürəkkəb söz vardır? 2, 3, 4, 6 və 9-cu cümlələr verir bizə. Mürəkkəb söz axtarırıq. İkinci cümlədən başlayıb oxumağa. Onların arasında atlar bu barədə daha çox seçilirlər. Atın balası öldükdə gözlərindən yaşaxır. Heç kəsi yaxına buraxmırlar. Heç kəs quruluşca mürəkkəb olan qeyri-müəyyən əvəzlikdir. Doğru cavabımız elə olacaq 4-cü cümlədə. 4 olacaq D bəndi. 5. Hansı cümlədə lar şəkilçisini qəbul edən üç söz, 3 dənə söz yazıldığı kimi tələffüz olunmur? Yəni fərqli tələffüz olunur lar şəkilçisi. 3 dənə sözdə olmalıdır. Buranı təmizləyək. Heyvanlar da öz balalarını çox sevir. Burada 2 dənə lar var, məsələn. Bizdən 3 dənə istəyir. Onların arasında onların arasında atlar bu barədə daha çox seçilirlər. Burada 3 dənə ları var. Fikir verdisə? Onların sözünün tələffüz forması, gəlin hər birini qeyd eləyək burada. Onların sözünü yazaq burada onların tələffüzü olur onların daha sonra atlar sözünün tələffüzü olacaq atlar və seçilirlər c Se c l ir lər sözünün tələffüzü olacaq c c l ir r Deməli, 3 dənə lar şəkilçisi bu cümlədə hər üçü də fərqli tələffüz olundu. Ona görə də elə bizim doğru cavabımız olacaq ikinci cümlədə. Doğru cavab ikinci cümlə. C variantı. Keçirik növbəti suala. Burada artıq test tipli suallara başlayırıq. Mətnlə suallarımız bitdi. Toqqu sözü ilə bağlı səfi göstərin. Toqqu sözünün tələffüzü olacaq tok K. Gəlin bu tələffüzə uyğun baxaq. Beş hərf, beş səsdən ibarətdir. Doğru fikirdir. Sahiitlərdən ikisi də qalın və açıqdır. O və A. İkisi də qalındır, ikisi də açıqdır. Doğru fikirdir. Samitlərin biri çar, ikisi cinciltlidir. Deməli baxıram, t çar, k çar, q cinciltli. İkisi çar, biri cinciltlidir. Burada biri çar, ikisi cinciltli yazılıb. Deməli bu fikir yanlıştır. Ahəng qanunu pozul, pozulmayib deyir. Bəli, toqqoda hər ikisi qalın saitdir, deməli pozulmuyor. İki hecalıdır, vurğu ikinci hecaya. Düşür bu da doğru fikirdir. Yanlış olacaq C variantı. 2. Zavod və çəkic sözlərinin sondakı samitin qar yoxsa cingiltli olmasından necə müəyyən etmək olar? Ümumiyyətlə fərqi yoxdur. Zavod olsun, çəkic olsun, istənilən sözü yazsa, desə ki, sondakı samitin çar yoxsa cingiltili olduğunu necə müəyyən eləmək olar yalnız və yalnız saitlə başlayan şəkilçi və ya söz ona görə bura doğru cavab saitlə başlayan şəkilçi və ya söz artırmaqla b bəndidir 3 elrben diaqramına əsasən əsasən yanlış fikirləri istəyir rəqabət tütək hər iki sözün tələffüzünü yazaq deməli rəqabət sözünün tələffüzündə a uzanacaq başqa dəyişiklik yoxdur tütək sözünün tələffüzündə olacaq tü tək kimi tütək uzanma və vurğu eyni hecadadır. Xeyr, rəqabət sözündə uzanma adadır, amma vurğusu sonuncu hecəyə düşür. Eyni hecada deyil, bu yanlışdır. Biri götürülürük. Vurğusuz son hecəyə düşür. Rəqabət sona düşür, tütək sona düşür. Bu doğru fikirdir. İkini götürmürəm. Ahang qanunu pozulmuşdur. Tütək sözü ahang qanununa tabedir. Ona görə 3 səfdir. İkisi üçün ortaq deyil. D səhmətinin çar qarşılığı iştirak etmişdir. Tütək sözündə D-nin çar qarşılığı hansıdır? T-dir. Tütək sözündə T səsi varmı? Bəli, var. Deməli bu doğru fikirdir. Yanlış olacaq 1 və 3 E variantı. 4. Cərgələrin birindəki sözlərə saitlə başlayan şəkilçi artırıldıqda q, q, k-nin əvəzlənməsi baş verir. Bu asan sualdır. Tankın monoloqun burada baş vermir. Parkın dialoqun yenə dəyişmir. Qalstukun psixoloqun dəyişmir. O cürkin biologun dəyişmir, yorğunluğun düzənləyin, doğru cavab E variantı. 5. Birinin tələffüzü zamanı səs artımı hadisəsi baş verir. Xatirə, şövbə, hökmdar, hökmüdar. Bəli, doğru cavab B bəndidir. Ü əlavə olunur. Önür, alim bunlarda dəyişmir. Cavab olacaq B bəndi. 6. Hansı qoşa samitli sözlərin yazılışı ilə tələffüzü fərqlənmir? Taqqıldı k g olur. Tələffüzünü məsələn yazsaq q q-nın tak qltı. 9 eyni bunun kimi olur. Təfəkkürdə ç g olur. Addım, məhəbbət d d b b söz sökündə dəyişmir. Doğru cavab c bəndidir. Mədəniyyətdə məsələn y-nın biri düşür. 6-cı sualda olacaq elə c variantı. Addım və məhəbbət yazıldığı kimi tələffüz olunan sözlərdir. Keçirik növbəti suala. 7-ci sual. Şirinlik sözü ilə bağlı düzgün fikri istəyir bizdən. Gəlin əvvəlcə sözün tələffüzünü yazaq yuxarıdan. Şirin ni kimi tələffüz olunur. Saitlərin hamısı incə, qapalı, dodaqlanmayandır. Bəli, i səiti incədir, qapalıdır, dodaqlanmayandır. Bir doğru fikirdir. Sözdə r, n, l Var. Fikir verin, l samiti sözdə tələffüzdə yoxdur. Şirinlik sözünə baxın. Burda l səsi varmı? Xeyr, yoxdur. Deməli, 2 səhvdir. Ş və xış dilik çar samitlərdir. Doğru fikirdir. Söz çar samitlə başlayır və çar samitlə bitir. Belə ş çar samitlə başlayır, xış dilik çar samitlə bitir. 4 də düzgün fikirdir. Doğru cavab 1, 3 və 4. 8. Populyar sözünün tələffüzünü qeyd eləyək burada. Pa o yar kimi tələffüz olunur. Səf fikri istəyir. Sözdəki bütün saitlər qalındır. Bu doğrudur. İki açıq saitdən biri dodaqlanan, açıq saitlərlə ümumiyyətlə hansılardır? A-lar. 2 dənə A-dır. Biri dodaqlanan, biri dodaqlanmayandır. Bu səhvdir. İkisi də dodaqlanmayandır. İkinini götürürük səf fikri kimi. Samitlərdən yalnız biri qarşılıqı olmayan zəngiltili samitdir. Bu da səf fikridir. Çünki l və r L və R er saitləri, samitlərinin cinciltili samitlərdir bunlar və bu samitlərin qarşılaşlığı yoxdur. İdi yox, ikisinin qarşılaşlığı olmamalı idi. Doğru cavab 2 və 3 olacaq bura. 4-ə baxaq. Söz çar samitlə başlayıb, cinciltili samitlə bitir. Bəli, P çar samitdir. R cinciltili. Çarla başlayıb, cincitilə bitir. Bu da doğru fikirdir. Cavab olacaq burada 2 və 3. Keçirik 9-a. Uyğunluğunu müəyyən edin. Yazılışı ilə tələffüzü fərqlənir, yazılışı ilə tələffüzü fərqlənmir, yazılışı səhvdir. Dalaşqan, doluğun, diksiya. Bu sözlərin yazılışları doğrudur və tələffüzündən fərqlənmir. 2-yə yazacağıq A variantını. Diapazon bura y əlavə olunur. Diktafon o a-ya keçir, diplomatda o a-ya keçir. Yenə burada yazılışlar doğrudur və tələffüz fərqlənir. 1-ə uyğun gəlir B bəndi. Dost düşmən yazılış səhvdir. T yazılmalıdır burada. Dönməzlik bu doğru yazılıb. 4 üçüncü bu da demə burda məsələn fikir verir dönməzlik sözündə ə, doğru yazılıb. Baxmayaraq ki digər sözlər yanlış yazılıb. Ona görə C-nin heç birinə aid eləyə bilmirəm. Dastan sözü səhv yazılıb. T ilə yazılmalıdır. Domino domino yazılmalıdır. Dosentdə bir dənə s var. Deməli D bəndində hər 3 söz yanlış yazılıb. Yəni yazılışı səhvdir. D bəndinə uyğun gəlir. Diwanə, Doşab, Disput yazılışı ilə Doşab, Doşab kimi tələffüz olunur. BP-yə keçir tələffüzdə yazılışa tələffüz fərqləndir. Yəni birində deməli E bəndi heç birinə aid deyil. Həm doğru yazılıb sözlər, həm də tərtibindəki iki söz tələffüzü disput fərqlənməsində biri fərqlənir. Yəni heç birinə aid eləyə bilmirəm. Doğru cavab olacaq B, A, D. 10. Uyğunluğunu müəyyən edin. Saitlərin hamısı qalın açıq dodaqlanmayandır. Gəlin bir-bir baxaq əvvəlcə. Ağac sözü saitlərin hamısına baxaq. Adır ağac, yarpaq, parlaq. Hamısında A saitidir və A səiti qalın, açıq dodaqlanmayandır. Elə birə A-nı rahat şəkildə yaza bilərik. Xaqan faktor, burada O var, dodaqlanandır. Birə B-ni yazanmaram. Çək-çəkəndə Ə incədir hamsı qalın deyir, cini yazanmaraq məlumatda ə incə distimulda, məsələn, i incədir. Deməli, 1-ə yalnız a uyğun gəlir. Keçirik b bəndində. Deyək ki, söz çar samitlə başlayıb cinciltili samitlə bitir. Xaqan sözündə x ilə başlayır, x çardır, n cinciltili. Faktorda f çardır, r cinciltili, fədakarda f çardır, r cinciltili. Deməli, 2-yə b-ni yaza bilərəm. Digər bəndlərə baxaq. Cəhkəşan Ç ç ilə başlayır, dincitilə bitir. Çəmkəsir ç qarı ilə başlayır, cincitilə bitir. Kükürt sözündə tələffüz t kimi olur. Ç ilə başlayır, ç ilə bitir. Ona görə də C-ni yaza bilmərəm. Məlumat cincitili ilə başlayır, ç ilə bitir. D-ni də yaza bilmərəm. Panorama p ç ilə başlayır, mo cincitili ilə bitir. Stimol s ç ilə, l cincitilidir. Şedəvir də ş ç ilə, r cincitilidir. Deməli y-ni də həmçinin 2-yə yaza bilərəm. Keçək növbəti 3-cü bəndə. Sözdə G samitinin 2 dəfə qarşılığı işlənmişdir. G-nin qarşılığı hansıdır? K səsidir. Ağac sözündə deməkdir K yoxdur. A bəndi uyğun deyil. Xaqan sözündə yenə K yoxdur. Çəkçişan sözündə K-çı, kəmkəsir K-çi, kükürt K-çi. Doğru cavab C bəndi olacaq. Bura yazıram C bəndi. Panoramda yenə keysəsi yoxdur, yə də uyğun gəlməyəcək. Doğru cavab oldu onun 3-cü salda 1A, 2B, y, 3C. Bugünkü video izahdan bu qədər. Növbəti izahlarda görüşərik. Sağ olun.